Qəbələ şəhəri 2020-ci il üçün İslam dünyasının turizm paytaxtı seçilib. İslam əməkdaşlıq təşkilatına üzv ölkələrin turizm nazirlərinin Bangladeşin paytaxtı Dəkkədə keçirilən 10-cu konfransında bu barədə qərar qəbul olunub. Azərbaycanı tədbirdə Mədəniyyət və Turizm Nazirinin müavini Nazim Səmədov təmsil edib. Ölkəmiz eyni zamanda gələn il İslam əməkdaşlıq təşkilatına üzv ölkələrin turizm nazirlərinin 11-ci konfransına da ev sahibliyi edəcək. Çox sevindirici bir xəbər aldıq konfransında iştirak edən nümayəndəyətimizdən. Belə ki, 2020-ci ildə Qəbələ şəhəri deməli, İslam əməkdaşlıq təşkilatı üzv ölkələrinin birgə qərarı nəticəsində İslam ölkələrinin turizm paytaxtı elan edilib və bununla yanaşı, yenə də İslam Əməkdaşlıq Təşkilatının üzv ölkələrinin turizm nazirlərinin 11-ci konfransı, yəni növbəti konfransı Qəbələdə keçiriləcək. Qeyd olunan qərarlarla yanaşı Azərbaycan ilk dəfə olaraq İslam Əməkdaşlıq Təşkilatının deməli, koordinasiya şurasına üzv seçilib.